Liqanın finalıyla bağlı Bakıya gələcək azarkeşlər, qonaqlar və rəsmi şəxslərin nəqliyyat vasitələrinin sərbəst hərəkətinin təşkili üçün Baş Dövlət Yol Polis İdarəsi aidiyyatı qurumlarla birgə zəruri tədbirlər görəcək. Bununla bağlı idarə sərnişin və sürücülərə müraciət edib. Baş Dövlət Yol Polisi tövsiyə edir ki, mayın 27-sindən 30-na qədər olan müddətdə şəxsi avtomobillərdə mümkün qədər az istifadə edəsiniz. Məqsəd Bakıda nəqliyyat sıxlığını azaltmaq, piyadaların və sürücülərin şəhər daxilində fasiləsiz rahat hərəkətini təşkil etməkdir. Respublikanın digər şəhər və rayonlarından paytaxta gəlmək istəyən vətəndaşlara isə Bakının giriş hissələrində lazımi şəraitlə təchiz olunmuş və mühafizə olunan ödənişsiz duracaqlardan istifadə tövsiyə olunur. Bölgələrdən gələn şəxslər avtomobillərini həmin duracaqlarda saxlayaraq xüsusi marşrutla işləyən avtobuslarla ən yaxın metro stansiyasına gedə bilərlər. Baş Dövlət Yol Polis İdarəsi Sumqayıt sakinlərinə də müraciət edib. Müraciətdə deyilir ki, Sumqayıt sakinləri avtobuslarla yanaşı Bakı-Sumqayıt marşrutu üzrə fəaliyyət göstərən sürətli elektrik qatarından da istifadə edə bilərlər. Final oyununa maraq yüksək olduğu nəzərə alınaraq Dövlət Avtomobil Nəqliyyatı Xidməti də tədbirlər görəcək. Qurumun mətbuat xidmətinin rəhbəri Nuridə Allahyarova deyib ki, xarici futbol azarkeşlərinin Bakıya gəlişinin gözlənilməsi ilə əlaqədar Bakı-Tiblisi-Bakı marşrut xəttinə əlavə avtobuslar buraxılacaq. Azarkeşlərin bir çoxunun Gürcüstana səfər edərək oradan Bakıya gəlməsi ehtimalının böyük olduğunu nəzərə almışıq. Elə buna görə də Dövlət Avtomobil Nəqliyyatı Xidməti olaraq Tiblisi-dən Bakıya və əks istiqamətə gedən müntəzəm marşrut xətləri üzrə avtobusların artırılmasına dair müvafiq daşıyıcılara artıq tapşırıq verilib. Həmin azarkeşlərə yüksək səviyyədə xidmət göstərilməsi məqsədi ilə 27-31 may tarixlərində mövcud olan Bakı-Tiblisi-Bakı marşrut xəttinə əlavə avtobuslar buraxılacaq. 27-31 may tarixlərində regionlarımızdan da Bakıya gələcək ölkənin turistik məkanlarına istirahət üçün üst tutacaq azarkeşlərində Quba, Qusar, Şamaxı, İsmayıllı, Qəbələ, Şəki, Zaqatala, Qax şəhərlərinə rahat gediş-gəliş üçün ümumilikdə əlavə olaraq 100 avtobus xəttə buraxılacaq. Qeyd edək ki, mayın 29-unda Bakı Olimpiya stadionunda UEFA Avropa Liqasının Arsenal-Chelsea futbol klublarının iştirakı ilə final oyunu keçiriləcək.